Bismillahirrahmanirrahim. Bismillahirrahmanirrahim ve bihi nesta'in. Rabbi yessir ve la tuassir. Sehil aleyna ya Rabbel alemin. Rabbi şrah li sadri ve yessir li emri ve ehlül ukdeten min lisani yefkahu kavli. اللهم نبهني فيه لبركات أسحاره ونور فيه قلبي بضياء أنواره وخذ بكل أعضائي إلى الطباء آثاره بنورك يا منور قلوب العارفين آمين يا رب العالمين. Allah'ın salamı olsun siz aziz, değerli, mühterem, bizi izleyen hər kəsə. Allahımıza sonsuz həmdlər, sənalar olsun ki, yenidən bu mübarək ayın, bu rəhmət, bərəkət, məğfirətlə dolu olan bir ayın yeni bir günündə, yəni 18-ci günündə boynumuza minnət qoyaraq, ömürdən vəfa qılaraq bizi siz əziz tamaşaçılarımızla yenidən qarşılaşdırdı. İlahi kəlamları sizinlə bölüşməyə və xüsusilə günün duasının izahını sizinlə danışmağa ömürdən lütf etdi. Bunun üçün də Allahımıza sonsuz həmdlər, sənalar olsun. Bəli, əziz tamaşaçılarımız, doğrudan da insan ömrü sürətlə gedir. Hətta bəzən insan özü hiss etmədiyi, fərqinə varmadığı sürətlə belə dayanmadan gedir, hərəkət edir. Və Ramazan ayının günləri də həmçinin. Artıq biz 18-ci günə gəlib çatdıq. Bu 18 gün necə sürətlə getdiyinin bəlkə də bir çoxlarımız fərqində olmadıq. Bəlkə hələ də fərqində deyilik. Amma biz fərqində olsaq da, olmasaq da bu qatar misalı davam eləyir. Qatarda kimisi oyaq, kimisi yataraq, oyaq üçün də, yatan üçün də qatar hərəkətdədir. Olur ki, insan üçün də ömr davam eləyir, sürətlə hərəkət eləyir və biz də bugün artıq Ramazan ayının 18-ci gününə gəlib çatmışıq. İlk öncə duanın qısaca hərfi mənasına, sonra müxtəsər izahına keçid alacaq. Allahümmə nəbbihni fihi li bərakati əshari. Ey mənim Allahım, bu orucluq ayının səhərinin bərəkətini mənə düşündür, mənə aydınlat deyə Allahdan istəyirik. وَنَوِّرْ ف۪يهِ قَلْب۪ي بِدِيَاءِ اَنْوَارِهِ Ey mənim Allahım, belə bir gündə Ramazan ayının işığını və işığı və nuru ilə qəlbimi nurlandır, işıqlandır deyə Allahdan istəyirik. وَخُزْ بِكُلِّ اَعْدَاءِ اِلَى الطِّبَاءِ اَثَارِكِ Mənim bütün bədən üzvlərimi bu ayda olan gözəl əməlləri yerinə yetirməyə müvəffəq et. Binurike ya munavvirə qulubil arifin. Ey ariflərin qəlbini nurlandıran Allah. Bəli, əziz tamaşaçılarımız, öncəki dualarda olduğu kimi, burada da biz Allahımızdan üç dua istədik. İlk öncə, Allahümme nebbihni fihi li bərakati əshari. İlahi, bu orucluq ayının səhərinin bərəkətini mənə düşündür, deyə bir duamız. Və nəvvir fihi qalbi bi diyai anvari. İkinci, belə bir gündə Ramazan ayının işıq və nuru ilə qəlbimi nurlandır, işıqlandır, deyə. Və üçüncüsü, və xuz bi kulli əda ilə tıbai asari. Mənim bütün bədən üzvlərimi bu ayda olan gözəl əməlləri yerinə yetirməyə
yönəlt, müvəffəq et deyə Allahdan istəyirik. Baxağın, doğrudan da çox düşündürücü və çox möhtəşəm dualardır. İlk öncə, səhərin bərəkəti nə mənada? Səhər duanın vaxtıdır, münacatın vaxtıdır. Rəhmət qapılarının, ruzi qapılarının, bəşəriyyətin, insanların üzərinə açılan bir vaxtıdır. Çalışaqın, biz səhər necə dua etməyimizi, necə münacat etməyimizi düşünək. Yəni, maddi qidalanma bizi mənəvi qidadan çox məşğul eləməsin. Maddiyyatla mənəviyyatın arasındakı fərqi duyaq və ona görə Allahdan istəyir, Allahümə nəbihni fihili bərakatı əshari. Allahım, bu orucluq ayının səhərlərinin bərəkətini mənə aydınlat, düşündür, acah et deyə istəyirik. Bəzi insanlar, görürsən, iftarı açanda imsak vaxtı, səhər vaxtı nə yiyəcəyini düşünür və yaxud da ki, gecəni misal olaraq çox yeyir və o yemək nəticəsində süslük ona qələbə çalır və o süslük nəticəsində yatır, süb namazına belə oyana bilmir. Yəni, bu maddiyyat, bu qidalanma bizi məşğul eləməsin. O Şəbaniyyə xütbəsinin ki, bir hissəsində ki, Peyğəmbərimiz ki, buyurur, şəhrun du'itum ilə diyafətillah, bu bir aydır ki, siz Allah qonaqlığına dəvət almışsınız. Burada sual yaranırdı ki, məyər digər 11 ayda biz Allahın qonağı deyildikmi? Təbii ki, biz 11 ayda da Allahın qonağıydıq. Bəs niyə burada? Məlum olan budur ki, 11 ayda biz maddi baxımdan qonaqlıq deydiqsa, burada mənəvi baxımdan. Çünki qonaqlıq deyəndə ilk öncə insanın fikrinə çeşidli mayələr, çeşidli xörəklər, salatlar, süfrə üzərində bunlar insanın fikrinə ilk öncə gəlir. Amma bu necə qonaqlıqdır ki, susamışam, su içmək olmaz, acmışam, bir xörək, çörək yemək olmaz. Bir sözlə, yəni buradan məlum olur ki, bu qonaqlıq ruhun qonaqlığıdır və burada çox yeməyi düşünmək lazımdır və səhərlərin xüsusilə o bərəkətli dualarından, o səhərin özünə məxsus olan günün dualarını oxumaqla biz daha da günümüzü nurlu, daha da faydalı. İnanın, o insanın gününün başlanğıcı gözəl başlayırsa, bütün gün insan onun atmosferində, onun abu havasında elə gözəl bir fəza yaranır, mənəvi bir fəza yaranır. İlk başlanğıcının yaxşı başlamaması bütün gün həmin o mənfi təsir, mənfi enerji insanda ruhi baxımdan da öz təsirini, nəticəsini qoyur və bariz nümunəsi də biz çevrəmizdə olanlarda və ya özümüzdə də bunun hal şahidi olmuşuq. Və duada buyurur, Allahım mənə bihni fihili bərakatı əsharı. Ey mənim Allahım, bugün mənə orucluq ayının səhərlərinin o bərəkətini vergilən, bərəkətini düşünməyi mənə nəsib et ki, وَنَوِّرْ ف۪يهِ قَلْب۪ي بِدِيَاءِ اَنْوَارِهِ Ey mənim Allahım, bugün belə bir gündə Ramazan ayının işıq və nuru ilə qəlbimi nurlandır, işıqlandır və doğrudan da mənəvi baxımdan insanın ruhunun saflaşdığı və ruhunun təmizləndiyi bir aydır deyə insanın ruhu saf olarsa, təmiz olarsa, elə o mənəvi saflıq, o mənəvi paçlıq insanın bütün bədən orqanlarında, onun dilində, onun baxışında, onun büsbütün fikirlərində belə öz təsirini qoyar. Maraqlıdır ki, duanın üçüncü hissəsində وَخُزْ بِكُلِّ اَعْدَائِ اِلَى الطَّبَائِ اَثَارِهِ
binurike ya munavvire kulubil mu'minin. Ey qəlbləri nurlandıran Allah, mənim bütün bədən üzvlərimi bu ayda olan gözəl əməlləri yerinə yetirməyə müvəffəq etdiyi Allahdan istəyirik. Yəni, insan mənən, ruhən saf olarsa, onun iç dünyası paç olarsa, insanın gözü də nurlanar. Yəni, Allahın haramlarına baxmaz və pis baxışla baxmaz və insanın ağzı Allah kəlamlarının ifadəsinə, söyləməsinə məkan olar, yer olar və çalışmalıyıq ki, bu Ramazan ayının o ruhu baxımdan, o mənəvi baxımdan, o nuru ilə nurlanaq ki, bizim bütün bədən üzvlərimiz də o nura qərq olsun. Çünki adicə bir dil Ramazan ayında çalış ilə dilinlə insanların qəlbinə dəyməyəsən, onlara toxunmayasan. Əl-qəlb haramullah, qəlb Allahın hərəmidir. Hətta çalışaq səhərin dualarında o simit qeyda təki Allahdan istəyək. Məsələn, bir yolçudur, görsən, yapışıb, verməyincə əl çəkmir. Nəsə verəndən sonra kənarlaşır. Sözün həqiqi mənasında biz də o mənəvi məsələlərdə Allahdan o şəkildə istəməliyik, yapışmalıyıq, möhkəm bir şəkildə diləməliyik, hacətlərimizi dilə gətirib istəməliyik. Və buradakı buyurur ki, mənim bütün bədən üzvlərimi bu ayda o gözəl əməlləri yerinə yetirməyə müvəffəq etdiyə ki, istəyirik. İnsan adət etməli və xüsusilə bu ayda bütün bədən orqanlarına hakim olmalı. Nəfsinə hakim olmalı. Adicə bir dil, oruc olub, əgər birinin qəlbinə dəyərsənsə, Allah Taala buyurur ki, müminin qəlbi mənim hərəmimdir. Bir nəfər əlinə bir çomaqmı, bir ağacmı götürərək və yaxud bir dağıdıcı bir alət vasitə ilə sanki Kəbəni dağıdır, əgər bir mənim əziz bəndəmin qəlbinə dəyərsə. Yəni, mənim əziz bəndəmin qəlbinə toxunmaq, mənim beytim olan, evim olan Kəbəni uçurtmaqdan daha ağırdır mənim üçün. Ona görə, bu dil bədənin ən kiçik üzvü olmasına baxmayaraq, insanı həm buludlar təki yüksəldə bilər, həm də torpaq təki əyək altında tapdada bilər. Çalışaqın, bu kiçik bədən üzvü olan dilimizi biz qoruyaq. Və Ramazan ayında da müəyyən gərginliklər ola bilər, aclıqdan, susuzluqdan, ya sigaret xüsusilə çəkənlər çəkmədiyinə görə aqressivcəsinə insanlarla davranma. İnsanlarla əsəbi halda danışma. Çünki dil insanın tənzimləyicisidir. Allah rəhmət eləsin Şeyx Nizamiyə, mərhum Nizami Gəncəvinin əsərlərində var. Dil gülünc etməsin deyə insanı olmuş insan ağzı dilin zindanı. Elə söz var yaramaz demək, başqa bir sözlə söyləmək gərək. Bir inci saflığı varsa da artıq içilsə dərd verər o da. Yəni, sözün də su kimi lətafəti var, şirinliyi var. Orqanizmin tələbatından artıq içəndə görürsən təsir. Elə söz var, yaramaz demək. Başqa bir sözlə söyləmək gərək. Yəni, çalışaq, biz qarşı tərəfə onun qəlbinə toxunacaq, qəlbini qıracaq, qəlbini sındıracaq ifadələrlə söyləməyək. O səbəbdən Allahdan bu günümüzün duasında istəyirik ki, Allahümme nəbbihni fihili bərəkatı əsharih. Ey mənim Allahım, bugün mənə səhərin o bərəkətini nəsib et. Yəni, səhər çağı ki, o dua etməyin özündə bir bərəkət var, hacəti dilə gətirməyin özündə bir bərəkət var, onu mənə əta et. وَنَوِّرْ ف۪يهِ قَلْب۪ي بِدِيَاءِ اَنْوَارِهِ Ey mənim Allahım,
Bu gündə işıq və nur ilə qəlbimi nurlandır, işıqlandır deyə və bütün bədən üzvlərimi bu ayda olan gözəl əməlləri yerinə yetirməyə müvəffəq et. Dilimi zikr etməyə, gözümü Quran oxumağa, qulağımı Allah kəlamları eşitməyə, əlimi səxavətli, qədəmimi məscidə, ziyarətə, bir sözlə bütün bədən üzvlərimi sənin razılığına səbəb olacaq işləri görməyə yönəltginən. Amin ya Rəbbəl, aləmin.